Salam, Xeyri Var efirdədir. Həftə içi 5 gün Xeyri Var olaraq həyatınızda sizə maraqlı olan mövzularda sizə faydalı olmağa çalışacağıq. Hər verilişimizdə maraqlı sujetlər və qonaqlarımızla çalışacağıq ki, həyatınızda bir rol oynayaq. Və bugünkü mövzumuz isə gənc istedadlara aiddir. Studiyamızda qonağımız da var, gənc rəssam Elnur Şirinov. Salam Elnur, zəhmət olmasa tamaşaçılarımızı salamla və özün haqqında qısaca da olsa məlumat ver bizə. İlk öncə hamını salamlayıram. Mən Elnur Şirinov, Rəssamlar Akademiyası məzunuyum, Gəsən Kollecini bitirmişəm. Yəni, bu qədər. Yaxşı, qonağımız biraz həyəcanlıdır, ona görə çox üstünə getməyək. Elnur, bizə öz əl işlərindən danış. Hansı üsluplarda əl işlərin var? Üslub olaraq əsasən portret üslubunda çalışmağı sevirəm. Əsasən rəngli boyalarla işləyirəm. Amma yenə də insanlarda maraq doğurmaq üçün fərqli bir üsluplara can atıram. Bunlardan da ən çox sevdiyimlərindən biri qəhvə ilə çalışmaqdır. Düşünürəm ki, bu yeniliyi Azərbaycanda edəndə insanda böyük bir maraq doğurmuşdur. Ona görə də son zamanlarda bu qəhvə ilə işləməyə daha çox üstünlüyü verirəm. Bununla yanaşı başqa bir fərqli üsluplarda çalışıram. Qum ilə çalışıram. Sonra rəngli boyalarla, qarandaşla, kömürlə çalışıram. Yəni, bunlar da hərəsi ayrı-ayrılıqda gözəlliyinə görə, fərqləndiyinə görə, yəni insanlarda fərqli-fərqli maraqlar doğururlar. Ümumiyyətlə, sən özün hansı yeniliklər eləməyə can atırsan? Tamaşaçılar, izləyicilər tərəfdən nə kimi maraq doğurur elədiyin bu yeniliklər? Bizə bu haqda da danış. Belə deyim də, yəni indi bilirsiniz ki, sosial şəbəkələr çox mühüm bir rol oynayır həyatımızda. Yəni, çəkdiyim əl işlərimi hamısını sosial şəbəkədə yerləşdirirəm. Yəni, hər bir işi də işləyib sosial şəbəkəyə qoyanda insanlardan gələn o müsbət və mənfi rəylər olur təbii ki. Yəni, bir insan bəyənməyə bilər, bəyənə bilər. Yəni, bu da mənim üçün normaldır. Yəni, onlardan gələn o rəylərin əsasında, insanlardan gələn rəylər əsasında daha çox məlumat toplayıram ki, insana daha hansı üsulları sevirlər, nəyi sevirlər, nəyi istəyirlər, nəyi istəməyə çalışırlar mənlə. Yəni, ona uyğun olaraq yeni illər etməyə çalışım və onların o fikirləri də elə insanlar olur ki, misalcın, bir ideya vermək ki, belə bir şey eləyə bilərsiniz. Yəni, fikir doğru, bəli. Onları dəyərləndirəm, zamanla onları insanlara nümayiş etdirməyə çalışıram. Belə başa düşdüm ki, sosial şəbəkələrdə aktivsən. Onda deməli, sənin bu əl işlərini satışa çıxartmaq üçün həm də böyük rol oynayır sosial şəbəkələr. Əldə eləmək istəyənlər məsələ sosial şəbəkələrdən sənə müraciət edirlər, yoxsa hər hansı bir sərgilər filan olur mu belə şeylər? Sərgilərə əslində belə deyim, çünki mən ilk sosial şəbəkələrə qarışandan, yəni qatılandan əl işlərimi ora yerləşdirəndə, yəni məndə çox maraq yanıb, çünki insanlar daha çox oradan diqqət edirlər, çünki məni tanımayanlar oradan görüb tanıyırlar. Yəni elə sərgilər olur ki, biz sərgilərə qatırırıq, orada müəyyən bir kütlə gəlir, görür onu, amma sosial şəbəkədə daha çox kütləyə göstərmək olur əl işlərimizi. Yəni ona görə də mənim sırf işim sosial şəbəkələr üzərindən gedir, amma yenə də mütləqdir ki, sərgilərə qatılmaq lazımdır, sərgilərə də qatılıram. İnşallah gələcək zamanlarda, gələcək illərdə Azərbaycanla yanaşı başqa xarici ölkələrdə sərgilərimiz olacaq. Bir əsəri ərsəyə gətirmək üçün nə qədər müddət sənə lazımdır, nə qədər müddət sərf olunur? Çox maraqlı sualdır, yəni bu sualı mənə çox verirlər əslində. Təbii ki, müxtəlif, bu hər əsərə müxtəlif yanaşmadan irəli gəlir, bir ay da ola bilər, 5 ayda düzdür, yoxsa daha uzun? Olur, olur, yəni indi o iş barədə sizə söhbət edəcəm, proses barədə. Yəni bu sualı mənə çox verirlər, yəni bunlar elə bir şeydir ki, yəni yenə də deyirəm, üslub olaraq biri var rəngli boyanla işləyirsiniz, biri var sadə qələmlə işləyirsiniz, kömürlə işləyirsiniz. Yəni, bunlar hərəsi ayrı-ayrılda bir texnikadır. Yəni, onların hərəsində işləməsi müəyyən qədər vaxt aparır. Yəni, onun böyüklüyü var, kiçiliyi var, çətinliyi var, asantlığı var. Yəni, şəkildə baxaraq da müddətini fərqləndirmək olur. Yəni, fərq olur müddətində, belə deyək. Amma mənim ən böyük işim belə deyim, hal-hazırda, yəni o iş üzərində işləyirəm hal-hazırda. Yəni, 8-9 aydır bir işimlə başlamışam. Sadəcə elə bir işdir ki, mənim üçün o böyük bir əhəmiyyət daşıyan işlərindən biridir. Yəni, o mənim ən böyük əsərim kimi, hətta onu təqdim edəcəm insanlara, belə deyim. Ona görə də müddətə qaldıqda
uzun müddətli. Ən uzun müddətli əsərin odur. Odur, bəli, hələ də davam edir yəni proses, işləmə prosesi. İnşallah yaxın zamanlarda onu bitirəndən sonra nümayiş etdirəcəm. Təqdim edəcəksən, inşallah. Mənə maraqlıdır, qəhvə və qumla yaradılan əsərlərin qeyri-adiliyi nədədir? Qəhvə ilə qumun yəni, qeyri-adiliyi ondadır ki, yəni insanlar normalda rəsm əsərlərini rəngi görüblər həmişə, amma bu tamam fərqli bir şeydir. Yəni, qəhvə ilə işləyəndə, qəhvə ilə çəkilən bir rəsmin özəlliyi ondadır ki, yəni, onun xüsusi qoxusu var, yəni, işləməsi də müəyyən bir, xüsusi bir texnikanın işlənir, çox çətin bir texnikadır, onu da sizə qeyd edim, yəni, qəhvə ilə işləyəndə. Normalda qəhvə su tərkibi olduğuna görə onun sulu işləyirlər, amma sulu boya texnikası, boya texnikası ondan tamam fərqlidir. Boya olmağında deyil onun fərqi. Sadəcə qəhvənin tərkibində şirə olduğuna görə, müəyyən qədər tərkibi fərqli olduğuna görə onun işləmə texnikası sulu boya texnikasından fərqlənir. Qum ilə texnikaya gəldikdə isə, yəni mənim üçün əslində xüsusi bir önəmi olan yəni sənət növlərindən biridir qum sənəti. Mən çox sevirəm qumla işləməyi. Belə deyim də, əsəbi vaxtımda hiss olanda, yəni rəssamlığı bir kənara qoyaq. Yəni bu qum sənəti xüsusi bir şeydir ki, mən yəni özümü onunla sakitləşdirə bilərəm hətta. Yəni sakit bir otağa girirəm, masanın işıqlarını yandırıram, başlayıram qumdan işləməyə. Yəni bu mənə çox müsbət bir təsir edir. Yəni belə deyim də, terapiya kimi bir şeydir. Mənə görə məsələn ən gözəl hədiyə elə rəsm əsərləri ola bilər, amma fikirlər və zövqlər müxtəlifdir. Rəsm əsərlərindən ibarət sərgilər keçirilirmi? Mən görürəm ki, sənin studiyamızda da kifayət qədər rəsm əsərlərin var və əminəm ki, bir çox hissəsini hələ gətirməmişsən, studiyamıza yerləşməzdi. Sərgilər olurmu? Ümumiyyətlə planlaşdırırsanmı sərgilər? Belə deyim də, yəni xüsusi fərdi sərgim olmuyor, amma normalda belə sərgilər olur misal üçün, çalışan fəal iştirak edim sərgilərdə. Amma inşallah, yenə də deyirəm, mənim fəaliyyətim dövründə mütləq ki, yəni təbii ki, hər bir rəssam fəaliyyət dövründə onun fərdi sərgisi olur. Yəni, o da gələcəkdə planlarda var. Bəs sənin kumirin kimdir? Bu sənətdə hansı rəssamı özünə kumir kimi görürsən və yaxud da onun əsərlərindən ilhamlanırsan? Qum həm hansı rəssam sənə daha çox yaxındır? Belə deyim də, mən bu yaxınlarda, yəni rəssamlar çoxdur, dünya şöhrətli rəssamlar, hətta Azərbaycanda da var dünya şöhrətli rəssamlarımız bizim. Yəni, bu yaxınlarda mən Sakit Məmmədov, yəqin tanıyırsınız, Azərbaycanda dünya şöhrətli rəssamdır. Yəni, Kristal Hall-da onun sərgisi keçirildi, mən ilk dəfə onun sərgisinə getdim. Mən də üçün. Arzum idi, yəni mənim onun sərgisinə getmək əslində. Qismət oldu, getdim. Mən inanın ki, yəni o sərgiyə gedəndə, yəni o insanı mən orada kəşf elədim ilk dəfə. Rənglərin ahəngi, müxtəlifliyi, əsərlərin çox möhtəşəm sərgi idi. Yəni, inanın ki, o sərgi mənim üçün elə bir, yəni həyatımda, mənə elə gəlir ki, mənim həyatımda bir dönüş elədi o rəssamlıqda. Mən düzü Sakit Məlim kimi çalışmasam, yəni onun üslubu tamam fərqlidir, o çox peşəkar bir rəssamdır, yəni. Amma onu oradan aldığım bir ilham mənə sanki, nə bilim, yəni belə coşdurdu da məni, yəni sənətdə məni daha çox coşdurdu. Daha da ilhamlandı. Bəli, yəni sanki onun sərgi salonuna zala girəndə mən başqa bir dünya kəşf elədim. İnanın ki, hər bir əsərlərə baxanda yəni gördüm ki, yəni hər bir əsərində tamam bir fərqli bir dünya var. Yəni Sakit Məmmədov təbii ki, mənim kumirimdir belə deyə sənətdə. Bəli, çox gözəl. Sakit Məlimi də buradan salamlayırıq. Elnur, sənə belə bir sualım var. Bax, sən gənc rəssamsan. Hələ ki, qədəmlərini yeni-yeni qoyursan bu sənətə. Mənə maraqlıdır ki, siz gənc rəssamlara dəstək təbii ki, var. Bəs çətinlikləriniz nədədir? Nə kimi çətinlikləriniz var? Məsələn, sərgiləri filan qoyaq bir kənara. Deyirsən ki, ümumi sərgilərdə iştirak edirsən. Bəs məsələn, nələrin olmasını istəyərdin ki, kaş ki, bu sahədə filan şey daha belə olardı ki, biz gənclərə yolumuz daha, məsələn, uğurlu və asan olardı. Nə kimi təkliflərim var? Belə deyim də, yəni, əsasən bu toplum insanları sənətə cəlb etmək, yəni, çətin məsələdir, başa düşürük bunu, yəni, hamımız. Amma ilk öncə insanlarda maraq olmalıdır ki, yəni, biz də onlardan, necə deyim, stimul alaqsınız, ilhamlanasınız. Biz daha çox yaradırıq elə insanlara daha çox sənəti aşılayaq. Yəni, belə deyim, mən bu yaxınlarda açıq havada bir sərgidə iştirak elədim. Yəni, sərgidə elə bir sərgidir ki, bir tərəfdə bizim rəsm əsərlərimiz qoyulmuşdu, bir tərəfdə də musiqi və, belə deyim, texnoloji şeyləri, yəni, reklam edirlər, belə deyək. Yəni, həmin yerdə insanlar sənəti bir kənara qoymuşdular. Yəni, rəsm əsərlərində maraq sıfır idi, belə deyim. Yəni, bəlkə 100-dən 1% idi. Digər şeylər isə maraq daha çox idi insanlarda. Mən, yəni, baxırdım insanlara ki, yəni, bu insanlar insan əlinin yaratdığı bu sənətə, yəni, dəyər vermirlər. Amma onları maraqlandıran müasir texnologiya, düzdür. Texnologiyanı yaratdığı proqramlar və s. və laxır. Yəni, təbii ki, bu normal bizim həyatımızda, yəni texnologiya çox önəmli bir şeydir. Amma yenə də insanlarda bu maraq olmalıdır ki, biz onlardan stimul alaq.
Yəni sözümü ona götürürəm ki, insanların o bizə verdiyi dəyər sayəsində biz daha çox çalışmalıyıq. Yəni bu da bizim təbii ki birinci növbəli istəyimizdir ki, insanlarda sənətə maraq olsun yəni. Təbii. Belə. İnşallah. Mən ümumiyyətlə görürəm ki, kifayət qədər sərgilər olur Bakıda. Həm rəssamların, həm memarların. Mən özüm də çox sevirəm. Mən öz evimdə də maraqlı rəsm əsərləri var. Ona görə sərgilərdə çox tez-tez iştirak edirəm və insanları da çağırırıq ki, həm gənc rəssamlarımıza dəstək olmaq üçün sərgilərə gəlsinlər, həm də bu onlara bir stimuldur. Mən sənə bir sual vermək istəyirəm ki, bax, studiyamızda sənin bir neçə dənə əsərin var. Bunlardan ən doğması sənə hansıdır? Düzdə, hamısı doğmadır. Bunlar hamısı sənin öz əl işlərindir. Amma ən doğması, ən belə tarixçəsi daha maraqlı olan, bizə danış görək. Danışım, mən burada indi əsərləri biraz səsə bilmirəm burada hansıdır. Orada bir mənim əl işim var. Əldə qab belə... Bəli, o tərəfdə, sənin düz qarşında. Bəli, o əsər mənim üçün çox önəmli daşıyan əl işlərindən biridir. Yəni, o qabın hətta mənim üçün, yəni, bir tarixçəsi var. İndi onu bəlkə danışmasam daha da... Niyə danışmasın? Danış, tanışaçılarımıza da mənim maraqlıdır, danış. O, əslində, belə deyim, o ətir qabıdır, onu mənim qardaşım idmançıdır, yəni, o xaricə gələndə oradan gətirmişdi. Yəni, o uşaq vaxtından o qab bizim evdə olduğuna görə, onun qoxusunu mən hər dəfə iniyəndə tarixi bir qoxunu mənə xatırladı. Hər dəfə keçmişə qayıdırsan. Bəli, keçmişə qayıdırım o ətri iniyəndə. Yəni, düşündüm ki, bunu mən mütləq əksər etdirməliyəm əl işim olaraq. Ona görə də mən öz əl işim, yəni ona əl iş olaraq əksər etdirdim. Bəli, çox sevinirik ki, məhz onu bizim studiyamıza gətirmişsən. Çox sevindim. Elnur, bizə gələcək planlarından danış. Gələcəkdə izləyicilərini və bizim izləyicilərimizi nələr gözləyir? Nə edəcəksən? Gələcək planlarımız çoxdur. Sərgilər olacaq, yeniliklərim olacaq. Yəni, sadəcə bu şeyləri danışmaq öncədən məncə açıqlama çox verməyək. Amma məni izləyənlər, məni görənlər o yeniliklərdən xəbərdar olacaqlar. Sadəcə, yenə də deyirəm, onları sir saxlayaq məncə. Yaxşı, sir saxlayaq.